Emin İsmayılov 21 may 2001-ci ildə Bakıda anadan olub. Əslən Cəbrayıl rayonundan olan Emin İsmayılov Nəsimi rayonu 54 saylı tam orta məktəbin məzunu olub. Ailənin yeganə övladı olan Emin 2019-cu ildə həqiqi hərbi xidmətə yollanıb. Goranboy rayonunda hərbi xidmətdə olduğu vaxtda vətən müdafiəsi uğrunda gedən döyüşlərə qatılıb. Emin bütün əskərlərimiz kimi torpaqlarımızın işğaldan azad olunması zamanı döyüş əməliyyatlarında yüksək peşəkarlıqla iştirak edib. Mən bu gün fəxr eləyirəm Eminlə, amma bir ananın daşı qucaqlayıb, evdə gedib qoyunun qucaqlayıb, şəkil qucaqlamaq nə demək oldu bilirsiniz. Mənim yeganə övladım idi. Emin İsmayılov 6 oktyabr 2020-ci il tarixində Kəlbəcər rayonu istiqamətində gedən ağır döyüşlərdə qəhrəmancasına şəhid olub. Şəhidimizin anım günündə onun 2-ci fəxri xiyabandakı məzarını doğmaları, dostları ilə yanaşı hər kəs ziyarət etdi. Eminin yaşı çox olmasa da Emin müharibədə çox böyük şücaət göstərdi. Onun döyüş yoldaşları, onun komandirləri onun haqqında hər zaman yüksək fikir söylüyorlar. Hər zaman ön cəbhədə olub, yaralanıb, yaralanmasına baxmayaraq, ona deyilməsinə baxmayaraq ki, sən geri çəkil, Emin yenə də irəliyə atılıb və sona kimi döyüşüb və bu torpaqlarımızın azad olunmasında öz imkanlarını səfərbər edibdir. Şəhidimiz ölümündən sonra prezidentin vətən uğrunda cəsur döyüşçü və Suqovuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Vüsalə Vəliyeva, Bəkir Əşimov, Space.